ki, bizdə belə bir vəsait yoxdur ki, biz sizə kömək eləyək. Hal-hazırda da hərbiçi ailəsiyəm. 15 ildir yoldaşım vətənin keşiyində durur, hələ də durmaqdadır. Sumqayıt şəhər sakini 4 uşaq anası Cəfərova Rəmziyə ağır sosial durumlarından şikayətlənir. Hərbiçi yoldaşı olan Rəmziyə xanım dəfələrlə Sumqayıt şəhər icra başçısı Zakir Fərəcova müraciət etsə də ona heç bir yardım göstərilmədiyini deyir. Mən Cəfərova Rəmziyə Cahil qızı, Sumqayıt şəhəri 6-cı mikrorayon Kristal Akşurun binasında kirayədə yaşayıram. Ailəliyəm, 4 övladım var. Maddi durumum o qədər pisdir ki, o qədər yoxdu balalarımı yedirdim. Bununla əlaqədar Sumqayıt İcra Hakimiyyəti Zakir Fərazova dəfələrlə müraciət etmişəm ki, mənə köməkli eləsin. O da mənə yazılı sürətdə göndərir ki, bizdə belə bir vəsait yoxdur ki, biz sizə kömək eləyək. Hal-hazırda da hərbiçi ailəsiyəm. 15 ildir yoldaşım vətənin keşiyində durur, hələ də durmaqdadır. Xahiş edirəm ki, mənə bir köməkli eləyin, canan prezidentim. 7 aydır bu evin kirayəsini verə bilmirəm. Uşaqlarım da xəstədir, hərəsi bir cür xəstədir. Onunla da bağlı Zakir Fərazova nə qədər dəfələrlə müraciət eləmişəm. Deyir ki, bizdə bir belə bir vəsait yoxdur. Siz onu ora təyin etmişsiniz ki, o bizim kimi vətəndaşlara dəstək olub, kömək eləsin. Amma o bizə deyir ki, bizdə heç bir vəsait yoxdur. Mən bəs dərdimi kimə danışım, kimə deyim ki, mənə köməkli eləsin. O qədər müraciət eləmişəm ki, bir dəfə olsun deyə gəlib qapımı döyməyib ki, ay vətəndaş, öldün yoxsa qaldın sən. Neçə ildir bu insan mənim qapımı gəlib döyməyib, heç bir əməkdaşı gəlib qapımı döyməyib. Nə yemək verirlər, nə bir şey, mən də bu vəziyyətdə, bu çətin gündə qalmışam belə pis gündə. Xahiş edirəm ki, cənab prezidentim, siz mənə köməkli eləyin. Sizdən artıq dərəcədə xahiş edirəm, çünki sizin hərbiçi ailələrinizə göstərdiyi qayğı göz qabağındadır. Odur ki, mən də üzümü sizə tuturam. Deyirəm ki, mənə kömək eləyin. Bu Zakir Fərazov mənə kömək eləmir, eləmək də istəmir.